Az eşnə, əsərindən partlayıram. Hə, sənin bu batmış kürəkənin yoxdur. Kaş yox olaydı. Mənim əsəblərimlə oynayıb dünən. Az necə deyərdim, sənə axşam güclə gəlib özümü çatdırdım evə. Heç nə, bu bizim idarədə Novruz bayramına görə korporativ gecədir, nədir, ondan keçirdirdik. Bilirəm, özümüz gecələdik ki, bu karantinə görə bizi cərimələməsinlər. Cərimələməsinlər. Hə, özümüzün izimizi itirək də, hə. Az bütün adamlar oradaydı, şöbə müdürləri, nə bilim, mühasiblər, katiblər, şöbə rəislər, hamısı oradaydı. Qəşən, qeyinli, keçimli, hər bir də arvadından məclisdə iştirak edirdi. Bizim bu batmış, sənin bu sevimli kürəkənin də oradaydı. Deməli, elə bil ki, borluğuna düşmüşdü də, işli partlayana kimi, dedim, biter, bunu yola salım da evə. Yox, bunun işi sən demə mənlənimiş, məqam axtarırmış. Cəmaatın içində, məclisdə bilirsən mənlədir, az. Az sənin bu küçüyün, sənin bu təriflədiyin bu dırnaqarası tərbiyəli kürəkənin bilirsən mənlədir. İbo, sən mənim şotuma kişi olmuşsan, sən mənim şotuma. O indi gəlsin, onu Paşinyanı qovan kimi elə qovum ki, deyən, deyən. Az yaxşı, zırıldama, zırıldama. Başımıza bəla elədik bunları, mələk idilər, mələk. Qapımıza gələndə elə bir mələk ailəsi idi. Hə, ətəklərində namaz qılmaq olardı. Bütün kollektivin içində məni biabil elədi, rüsva elədi. Gəlsin, onun qulaq burması verim. Yox, rədd eləməyəcəm, işdən zaddan verəcəm. Tak, nikak, qızımın ərid də. Boynu yerə soxum onu. Ya, mən nə bilim ki, bunun əməllərinə görə şeytan buna qıpt eləyir. Yaxşı zırıldam, ay qız. Başa düşdüm. Davay, sağ ol, sağ ol. Yo, məni kişi eləyən oğlandı deyəsən gəldi. Davay, sağ ol. Salam, Rami. Rami, bunlar? Salamdan sonra nə dedin? Olar. Yo, ondan sonra. Hə, İbrahim müəllim. İbrahim müəllim. İbrahim müəllim. Bəs dünən mən sən üçün İbo idim, hə? Kimdir? Yo, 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 İbrahim, yo. Yo, İbrahim. Hə, sən deyirdin cəmatın içində mənə İboşka deyən? Hə? İbinə, nə bilim, İpka, İpko, İbili. Hə? Hə, sən deyirdin cəmatın içində mənə deyən ki, İboşka, İboşka, pulla dolu ciboşka. Kim? Mən? Yaxı gələr. Yadımda deyil, İbrahim mənim. Yadımda deyil. Yadımda deyil, İbrahim mənim. Bax, işləyin də. Bəs mənə dediyin o söz ki, uzunun ağlı topuğunda olan o da yadımda deyil, bütün cəmatın içində. Hə? Bax, işləyin. Buraya. Buraya. Sən belə mənə nifrət edirsən? Küçük. Hə? Küçüyünüzəm, İbrahim əm. Mənim qaşlarım sənə neyiniyib, hə? Sən mənim qaşlarımı ölçüysən cəmatın içində, hə? Mənim mavinimə deyirsən ki, onun qaşlarına bax, elə bir qaranquş pasatqı eləyib. Mən? Hazar ox mən. Bura gəl, bura gəl, hə? Dünən kollektivin içində deyil, dediklər hamısı yaddan çıxır. Kim, nə demişəm ki? Gəl bura, orada oturma, bura gəl. Bura gəl. Niyə? Sən demirdin ki, az qalıb İboşkanın kreslosunu bu oğlan qızdıracaq burası ilə. Mən iskil olanda heç nə yadımda olmur. Otur, otur, hər şeyi yadıma salam. Yox, əyək susadırım da, nə olar? Otur, əsəbləşdirmə məni, gəl bura. Otur, otur. Yaxşı da öyle, mən oturum sizə. Otur. Bəli, İbrahim əlim. Nə olur, keçmiş nabdanda. Piyan olmuşam, ağlım başımda olmuyordu. Ağzıma gələni danışmışam. Piyan idin, ağzıma yadırıydın. Piyan idin, başı vuraydın divara. Yedin ki, atam kişi deyil. Deyil, də. O nə sözdə, cəmaat içində deyirsən ki, mənim qayıtama baxın, kişiyə parodiyadır. Qanatəyəm, kişiyə parodiyaya bax, mənim atamdır, mənim əmimdir. Qurban olun bağışla, nə olur. Xaç edirəm. Sən ki, bunları bilirsən. Bilirəm.
ağzımın qatığın niyə dağıdırsan ha cəmaətin içində? İçə bilmirəm, dinlə. Hə? Kiçik günahımla bağışla. Xahiş edirəm. Gələ bunu aç. Gələ. Aç bunu. Yox, çox sağ ol, içindəm. Dünən necə açdı? Bizim köyür o tərəfə? Necə açdım? Qulağımın dibində. Verə. Aha, açdın, dedim məndə babatdır doza, indi vıraq glukoza. Dedin. Bir dənə də gərdin üzümə, sonra da vırdın burduma, dedin fışdırağın gəm. Nə, fışdırağın. Ha, belə qudurmusan sən, özünü çox yaxın hesab edirsən məndən özünü, özünü məndən, yoxsa məndən özünü. Nə olar? Ha? Nə olar, İbrahim əmi, bağışla da əmi. Hə, nə əmi, hə, düz də məsələ demişəm, mənə işdə əmi demə. İbrahim əmi, nə olar, hər şey bir əmi. Hələ, bir-bir düşür, ey yəni. Bir-bir düşür, yəni. O, böyük ağanı çağırdı, ne? Böyük ağa? Hə. O, şöbə müdür böyük ağa? Ya, ayaq yolunda böyük ağanı çağırıb, sonra çıxıb xadiməyə nə deyirdi? Bu nə vəxə? Bu cındırın bilirsiniz nələri var? İstanbulda evləri, obyektləri... Hansı cındırın? Mən üçün. Dubayda obyektləri, evləri... Amma heç biri də öz adınadır. Hamısı arvad qohumlarının adınadır. Öz adında yeni yasamalında iki otağlı xruşşov qadır. İbrahim əmi, qurban olum, səhv eləmişəm. Hə, nə səhv eləmişəm? Düz deməmişəm. Bizim hamımız çox yaxşı bilirik ki, bunların heç biri səndə yoxdur. Səhv eləmişəm. Bilməmişəm. Düz eləmişəm. Düz demişsən, var. Var? Hamısı məndə var. Var. Amma sən gərək ağzıva yer durasan. Cəmaatın içində ağzımın qatığını da artmayasan. Eşittin? Eşittim, eşittim. Ona sözlə operatora yaxınlaşıb deyirsən ki, bunun kabineti DTX-nın kamerası üçün ağlayır. Hə? Hə? DTX gəlib mənə aparsa, acından öləcəksiniz. Bəli, öləcəyim. Lüt qalacaqsınız. Atam da. Sizə çörəyi kim verəcək? Anam da, atam da, mən də lüt qalacaq. Nəsillicə lüt qalacaqsınız. Nəsillicə lüt qalacaq. Düz deyirsən. Keç günahımdan, nə olar. Söz verirəm, bir də içməyəcəm. Bunu içən kimi mənim başım qarab, ağzıma gələn... Yaxşı yadıma düşdü. O anekdot nə idi, hə? Hə, mənim sevimli anekdotum o Gürcü, Azərbaycanlı... Yax! Poizda... O insan orqanları bir yerə yığışıb, bir-birlərin arasında bir bahisə aparırlar, müdür kim olsun? Yadmə düşdü? Uyda, o anekdotu danışmışlar. Ciyər deyir ki, mən müdür olmaq istəyirəm. Ah, ciyər deyir ki, mən müdür olmaq istəyirəm. Beyin deyir, yox, mən müdür olmaq istəyirəm. Bilirsən, axarda kim müdür olur? Yəqin ürək olar da. Yox, özü də əlinlə göstərdin. Deyirsən ki, müdür bu olmalıdır. Hə? Bağışlamayın, qurban olun, bağışlamayın. Bilmem. Nə bağışlayayım sənə? Daha bundan artıq nə bağışlayayım? Ev bağışlamışam, obyektlər bağışlamışam, yaxta bağışlamışam, nə bilim, sonra nə bağışlamışam, yadıma sal. Maşınlar bağışlamışam, maşın yox, maşınlar. Qızımı da sənə bağışlamışam. Yaşa da, yaşa da, yaşamağı bacarmırsan. Söz verirəm ki, bundan sonra yaşamağı bacaracağım. İçki qətiyyən içməyəcəm, özümü... Belə edirik, deməli buradan çıxıb gedirsən. İçkiyə tövbə edirsən, eşittin? Mə? Sən ancaq bu yolla içkini ata bilərsən. Çak qal! Çağızlar da yıx. Gəl əmin de. Sən də sən yığacaq gözdə. Ana! Böyük ağa! Nə oldu ana? Uduzduz, siz də özünüz deyək ki, qaynata onun üzünə deyə bilməzsən. Gördüm, piyanlığa saldım. Necə dedin? Tüm kollektivin ürəyindən keçən sözləri dedin. Takşıda uduzmusuz, mənə bir gün qonaqlığı verirsiniz. Mən bu saat çıxıram burada, gedim əynimi, başımı deyişim. Özlə bir gün araq yox ha, bir gün visk olmalı üstəlisində. Eşittin ala, dava. Dedim də, bir gündən bu kreslonu bu oğlan qızdırır. Ha, İbiş müəllim!